Tamam. Tamam canım, affedersin. Hoş geldiniz. Hoş geldiniz. Sağ olun. Sağ olun. Silahı basın. Tamam. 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 Nece de güzel bir gündür. Siz bana hoş gelmişsiniz değilsiniz. Ben değildim defalarla, hem füzüllerle hem diğer rayonlardan olan geçmiş köçkünlerle işgal dövründe değildim ki gün gelecek. Siz bana hoş gelmişsiniz diyeceksiniz. Ve bugün geldi ve bugün Füzuli'de bayram günüdür, şehir günüdür ve aynı zamanda Füzuli şehrinin işgaldan azat olunmasının 3. yıl dönümüdür. Bu münasebetle sizi yürekten tebrik ederim, size can sağlığı arzuluyorum. Arzu ederim ki Füzuli'de doğma vətəndə rahat yaşayasınız, firavanlı, rifah içinde yaşayasınız. Şadam ki gənc nəsildə, Füzulilərin gənc nəsili də öz doğma torpağına gəlməyə qərar verdi. Bu doğrudan da böyük hadisədir. Çünki uşaqlar, yeniyetmələr, gənc nəsil bu torpaqları görmüblər. Onlar bu torpaqları ancaq sizin onlara danışdığınız məqamlardan belə bil ki, ürəklərində saxlamışdır. Bu xalqımızın böyüklüyünü göstərir. Onu göstərir ki, biz öz doğma diyarımıza bağlı olan xalqıq. İşğal dövründə bəziləri, xüsusilə xaricdəki bəzi dairələr hesab edirlər ki, illər keçdikcə Azərbaycan xalqı öz torpaqlarını unudacaq. Gənc nəsil ümumiyyətcə tam başqa bir tərzdə tərbiyə alacaq. Globallaşan dünya haqqında bir çox fərziyələr irəli sürülürdü. Ancaq o təhlilçilər və eyni zamanda siyasi müstəvidə olanlar bir şeyi anlaya bilməmişlər. Azərbaycan xalqının öz doğma diyarına nə qədər böyük sevgisi var, nə qədər biz doğma diyara bağlıyıq. Mənim yadımdadır Füzulilərlə və digər rayonlardan olan keçmiş köçkünlərlə çox sayılı görüşlərimdə, xüsusilə yeni şəhərçilərin açılışı tədbirlərində mən deyirdim ki, bu müvəqqəti yaşayış yeridir. Biz çalışırıq və çalışacağıq ki, sizin yaşayış səviyyənizi yaxşılaşdıraq, həyatınızı müəyyən dərəcədə yüngülləşdirək, ancaq bu müvəqqəti yaşayış yeridir. Torpaqlar azad olunandan sonra Füzulidə, Ağdamda, Zəngilanda, Qubadlıda, Laçında, Kəlbəcərdə, Cəbrayılda, Şuşada daha gözəl evlər tikiləcək, daha gözəl şərait yaradılacaq. Bax, bugün gəldi. Artıq bu gerçəkdir, bu reallıqdır. Bu Füzulinin yeni siması göz oxşar. Və onu da bildirməliyəm ki, bugün həm Füzulidə, həm bütün başqa şəhər və kəndlərimizdə həyata keçirilən layihələr, deyə bilərəm ki, dünya miqyasında şəhər salma prinsiplərinin yeni qaydalarını təsbit edir. Və bunu təkcə mən yox, bir çox beynəlxalq ekspertlər qeyd edir. Xüsusilə bildiyiniz kimi Azərbaycanda 2 dəfə Milli Şəhər Salma Forumu keçirilmişdir. Ağdamda və Zəngilanda və orada bizim bütün layihələrimiz təqdim edilmişdir. Beynəlxalq təşkilatlar bunu çox yüksək qiymətləndirirlər, çünki doğrudan da burada yaşayış üçün ən gözəl şərait yaradır. Həm binaların daxili quruluşu, həm mənzillərin daxili dizaynı, həm mərtəbəlilik prinsipi, binaların bir-birindən aralı olması, məsafə, hər şey gözlənilir. İnfrastruktur, yəni yaşamaq üçün, rahat yaşamaq üçün bütün şərait var. Və
Ve bütün bizim şehirlerimiz Füzuli kimi olacak. Çünkü Füzuli'de biz birinci şehir salma lahesini icra ediriz. Düzdür. Laçınlar Füzulilerden bir kadar tez öz doğma yurduna kayıtmışlar. Ama Laçın şehrinde Ermeniler kanunsuz meskunlaşma apardıkları için orada binaların bazıları kalmıştı. Ve biz o evleri sadece olarak berpa ettik. En güzel şerait yaratarak ve ancak Laçın'ın demeli evvelki şehir salma mənzərəsi yerindədir. Burada isə tamamilə yenidən şəhər quruldu. Və Füzulinin timsalında eyni zamanda bütün dünya, hətta bunu görmək istəməyənlər, görürlər və görməlidirlər ki, erməni vəhşiliyi bax, nədən ibarətdir. Biz uzun illər Qarabağ dərdimizin həqiqətlərini Dünya Birliği'nin diqqətinə çatdırmağa çalışanda bəziləri inanmırdı, elələri də var idi ki, inanmaq istəmirdi. Bizim əlimizdə o qədər də böyük sübutlar da yox idi. Biz bilirdik ki, hər şey dağıdılıb, viran qoyulub, ancaq bu dərəcədə hətta biz təsəvvür edə bilmirik. Çünki işğalçı dövlət heç kimi o vaxt bu bölgəyə buraxmırdı. Qadağan eləmişdi. Nə üçün? Çünki bura gələn hər bir insan görəcəkdi erməni vəhşiliyi nədən ibarətdir? Onun təzahürləri hər yerdə görünür. Bunu mən dəfələrlə demişəm. İndi bir çoxları bunu bilir. Bir də demək istəyirəm. Füzuli azad olunanda bir salamat bina tapa bilmədik ki, bayrağımızı qaldıraq. Bir hərbi hissədən başqa. Onun da həyətində, dirəkdə bayrağımızı ucaqdı. Və bura ilk dəfə gələndə Allah hər bir Azərbaycanlı kimi adamın ürəyi ağrıyırdı. Məhtəl qalırdı, dəhşətə gəlirdi insan ki, bu dərəcədə düşmənçiliyin bu mənbəyi nədir? Axı biz ermənilərə nə etmişdik? Biz onlarla yan-bayan yaşamışdık. Onlar bizim çörəyimizi yeyib. Bizim hesabımıza onlar üçün şəhərlər, kəndlər qurulub, infrastruktur yaradılmışdı. Bütün bu görülən işlər Sovet dövründə hamısı Azərbaycan büdcəsi hesabına görülmüşdü. İnsanlara zülm etmək, onlara işkəncə vermək, Azərbaycan xalqına qarşı etnik təmizləmə aparmaq görünür. Onların ürəyində olan o qara ləkələr idi. Biz onu bilməmişik bu vaxt. Bir növ sadəlöv olmuş. Ona görə mən deyirəm, biz heç vaxt işğalı, əzab əziyyəti unutmamalıyıq. Gənc nəsil də bunu bilməlidir. Bugün bu məktəbdə oxuyan uşaqlar da bunu bilməlidir. Bilməlidir hansı Çətin sınaqlardan çıxıb bizim xalqımız əyilməyib, sınmayıb, özünə inanıb, ordusuna inanıb və inanıb ki, bugün gələcək ki, biz burada durub sizlə bu bayram gününü qeyd edəcək. Füzuli indi tamamilə yenidən qurulur. Dünən burada olarkən bir neçə önəmli obyektin təməlini qoyduq. İki kəndin təməli qoyuldu, uşaq bağçası, idman kompleksi, yeni yaşayış məhəllələri, inzibati mərkəz. Yəni, aylar keçdikcə burada yaşayanların sayı da təbii ki artacaq. Mənə məlumat verildi dönən ki, 800-dən çox insan artıq yerləşib. İlin sonuna qədər, hardasa 2000-ə yaxın insan yaşayacaqdır. Böyük qayıdış proqramımızın birinci mərhələsinin sonunda 2026-cı ilin sonunda 22 min insan Füzuli rayonunda yaşayacaq. Bütövlükdə isə Qarabağ və Şərqi Zəngəzurda 140 min insan yaşayacaq. Bu ən, yəni belə demək mümkünsə, minimal göstəricidir. Mən
Eminim ki bundan daha büyük sayıda insanlar meskunlaşacak. Çünkü birinci, bizim buna gücümüz çatır, irademiz var. Büyük kaydış programı kabul edilip ve uğurla icra edilir. Artırılmasıyla icra edilir. Ve esas amil odur ki, bizim geçmiş köşkünler sabırsızlıkla o günleri gözlüyor. Hem mesela uşaqlarla, hem Cengilanda, hem Laçında söhbət esnasında maraqlanırdım. Yani Bakıda doğulmuş, büyümüş uşaq, büyük şəhərdə, şəhər, necə deyirlər, ab havasına öyrəşmiş uşaq yeniyetmə necə gəlib indi bir qədər uzaqda yerləşən şəhər kənddə necə yaşayır və görəndə ki, onlar ürəkdən deyirlər ki, böyük xoşbəxtlik. Yani budur. Yani bu, o cümlədən sizin, yani böyük nəslin tərbiyəsidir. Çünki onlar evlərdə bu tərbiyəni görüb, məktəblərdə də bu tərbiyəni görüb. Ona görə məktəb və ailə bizim bura qayıtmağımızın vacib amilidir. Çünki qoymadık ki, gənclər unutsun, qoymadık ki, Qarabağ mövzusu elə bil ki, silinsin. Halbuki bunu bizə aşılamaq istəyən bir çox ölkələr, qüvvələr var. Barışmaq lazımdır, Ermənistanla əməkdaşlığa başlamaq lazımdır. Bir çoxları təkrarlayırdılar ki, münaqişənin hərbi həlli yoxdur. Biz göstərdik ki, var, var. Və göstərdik və bu yaxınlarda bir daha göstərdik. Bu mövzu bağlandı. Qarabağ münaqişəsi mövzusu bağlandı. Bir dəfəlik. Separatçıların kitabı bağlandı. Bir dəfəlik. Bu böyük xoşbəxtlikdir. İndi isə qalıb ki, burada insanlar rahat yaşasınlar. Onu da bildirməliyəm ki, biz bütün layihələri icra edərkən o cümlədən məşğulluq məsələlərinə də böyük diqqət yetiririk. Adəti dövlət qurumları bu məsələ ilə də bağlı ciddi addımlar atır ki, burada yerləşən insanların məşğulluq imkanları da olsun. Şəhərin özünə məxsus məşğulluq imkanları var. Əlbəttə ki, kəndlərdə yerləşən və yerləşəcək vətəndaşlar, onlar ənənəvi, yəni məşğulluqla məşğul olacaqlar. Dövlət isə öz tərəfindən onlara köməklik göstərəcək. Texnikası ilə, mal qarası ilə, bütün lazımı deməli vasitələrin onlara təqdim etməsi ilə özünü məşğulluq proqramı icra ediləcək ki, burada həyat qaynasın və əminəm ki, müəyyən müddətdən sonra Qarabağ Azərbaycan iqtisadiyyatında təkən verici qüvvəyə çevriləcək. Çünki bizim iqtisadiyyatımızın bax, buradan qalxması ümumi inkişafa da böyük töhfə olacaq. Bugün bu bayram gününü qeyd edərkən təbii ki, əziz şəhidlərimizin xatirəsinə hamımız bir daha öz dərin etirafımızı ifadə edirik. Mən iki gün əvvəl Xan kəndinin əsas mərkəzi meydanında xalqa müraciət edərkən demişdim ki, bu günə görə biz onlara boşduq. Bu həqiqətdir. Nə qədər dövlətin gücü olsa, nə qədər silahı olsa, nə qədər düzgün hərbi əməliyyatlar planlaşdırılsa da, qələbəni əldə edən əskərdir, zabitdir, o gedir. O sinəsini qabağa verir, o ölümə gedir və bayrağı da qaldıran odur. Onların qəhrəmanlığı heç vaxt silinməməlidir və silinməyəcək bizim yaddaşımızdan və bugün onların ruhu şaddır. Biz buradayıq, siz buradasınız və nə qədər acı olsa da onların yaxınları üçün, doğmaları üçün bir təsəlli var. O da odur ki, onlar canlarını fəda edərək tarixi zəfər çalıb. Biz birinci Qarabağ müharibəsində 15 minə yaxın şəhid verdik. Amma torpaqlar da getdi. İndi hər bir həlak olan
insan əvəz olunmazdır. Ancaq ikinci Qarabağ müharibəsində əməliyyatlar elə planlaşdırılırdı ki, itkiləri minimuma indirir. Və buna da nail oldu. Biz hər zaman bir də demək istəyirəm ki, onlara boşda olmalıyıq. Gənc nəsildə daim bu ruhda tərbiyə almalıdır və onların qəhrəmanlığı unudulmazdır. Misli bərabəri yoxdur ki, belə ağır coğrafi məkanda bu tarixi qələbəni qazanmaq düşmən ki, bütün yüksəkləri götürmüşdür. Bax, buradan istənilən istiqamətə gedəsən, görərsən ki, hər təpədə demək olar ki, onların postları, döyüş məntəqələri, bir neçə müdafiə xətti, tikanlı məftil və minalar. Bunu yarmaq, atəş altında qabağa getmək nə qədər böyük cəsarət tələb edir. Bəlkə də dünya hərbi tarixində olmayıb. Olubsa qoy bizə desinlər harada olub. Olmur. Bunu Azərbaycan xalqı göstərmişdir. Biz işğal dövründə elə gənc nəsil yetişdirdik ki, onlar vətən torpaq uğrunda ölümə getməyə hazır idi və ölümə də gedirdilər. Bir daha, əziz bacılar, qardaşlar, dostlar, təbrik edirəm. Bugün həm sevinçli, həm kədərli idi. Qızımın da göz yaşları da təbii ki, heç vaxt dayanmayacaq. Bunu biz bilməliyik. 10 il keçsə də, 20 il keçsə də. Hamımız göz yaşları tökmüşük və tökmüşük. Təbrik edirəm. Can sağlığı, uşaqlara yaxşı baxın, yetişdirin. Vətənpərvər olsunlar, vətənə bağlı olsunlar. Bizim qəhrəmanlar kimi şöhrətimizi göylərə qaldı. Allah sizi var eləsin. Allah sizi qorusun. Allah sizi qorusun. Allah sizi var eləsin. Bütün kəndlərə gedəcəyik. Allah qorusun. Bayramın artıq. Allah 5-6 kəndinin təməli də qoyulur. Bax, elətini qoyun. Çox gəlir. Ən əsası odur ki, cənab prezident Xankəndi, Bocalı, Xocavənd, Ağdərə sevincini yaşatmışdır. Bəli. Ən böyük fəxr elədiyimiz odur ki, bizim prezidentimiz dünyada məşhurdur. Dünya qəbul edir. Dünya onun sözünü eşidir. Bilirsiniz, dünya belədir ki, bəziləri qəbul edir, bəziləri eləmir. Əsas odur ki, biz istədiyimizi eləyək. Çünki biz haqq yolundayız. Bizim başqa ölkələrin torpağında gözümüz yoxdur. Kimdə yox? Düzdür. Zəngəzurat. Zəngəzurat əlbəttə ki, qayıdacaq. Amma sülh yolu ilə. Mən demişəm, məni bəziləri itham eləməyə çalışırlar. Mən dedim ki, biz ora tanklarla yox, biz minik maşınla qayıdacaq ora. Necə ola biz bizim əsrlər boyu vurduğumuz məkandır. Amma bu şad olsun, Ulu Öndər deyirdi ki, mən fəxr edirəm ki, Azərbaycanlıyam. İndi hər bir Azərbaycanlı fəxr edir ki, sönləqi mənasında biz Azərbaycanlıyam. Belədir. Fəxr edirik ki, sizin kimi prezidentimiz olacaq. Ulu Öndər bunu deyəndə tam haqlı idi. Ancaq, bilirsiniz, o vaxt işğal dövrü idi. Və bəziləri hesab edirdi ki, Azərbaycanlılar bu işğalla barışacaq. Bəziləri belə də çirkin təbliğat aparırdı xüsusilə xarici dairələrdə ki, biz axı bunu unutmuşuq, biz vəziyyətlə barışmışıq. O isə heç vaxt barışmırdı bu vəziyyətlə və bizə qoyduğu necə deyilə, yol da məhz bu azadlıq yoluydu, qurtuluş yoluydu. Ona görə bu tarixi zəfəri biz çalandan sonra artıq bütün dünya gördü ki, nə qədər haqlı idi o vaxt. O vaxt, o ağır uzaq dövrdə. Uzaq görən idi, haqlı idi.
bilirdi. Halkın necə deyirlər, qəlbini, qəlbindəki bütün duyğularını bilirdi və əlbəttə ki, həm sevinirik, həm heyflənirik ki, o və onun kimi yüz minlərlə insan bu həyatdan getdi, bu günü görmür. Amma ruhları şaddır. Buna inanıram və inanmaq lazımdır. Onların bütün yüz minlərlə həyatdan getmiş, bu günü görməmiş, keçmiş köçkünlərin, şəhidlərimizin ruhları şaddır.